Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün aprel ayının 7-si 2025-ci il. Buyurun baxın, bax belə simentalın mələzi birinci qarna dişi balalı bir düyə satılır. Südü səhər axşam mal sahibinin dediyinə görə 3 məməsindən 8 litr, 4 məməsini sağanda mal sahibi qeyd elədi ki, 10 litr rahat süd verir. Birinci qarna simentalın mələzidir. Buyurun baxın əziz qardaşlar. Videoya sona qədər baxın. Videonun sonunda sağımında görəsiniz. Sakit quzu kimi maldır. Qiyməti 3200 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Ünvan Masallı rayonu. Kim almaq istəyirsə buyursun getsin yerində sağsın, yoxlasın, alsın. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. Zəhmət olmasa. Buyurun baxın, mal göz qabağındadır. Kim xoşu gəlirsə buyursun əlaqə saxlasın. Ciddi fikri olanlar, real almaq istəyənlər. Əlaqə saxlasın, getsin yerində də sağsın, yoxlasın, alsın. Buyurun baxın əziz qardaşlar. Bax sağımını da görürsüz. Sakit quzu kimi maldır, yəni sağımı da ona görə çəkilir ki, baxasınız ki, mal təpi yatmır, vurağan deyil. Buyurun bax. Kim də almaq istəsə, buyursun əlaqə saxlasın. Getsin yerində sağsın, yoxlasın, alsın. Bax 4 litr axşam, 4 litr səhər 3 məməsindən süd verir. Hal-hazırda gördüyünüz kimi sağılır, quzu kimi maldır. Buyurun baxın, bax bu da südü.